Əfqanistan prezidenti Əşraf Qani ölkədə yeni növ koronavirusa yoluxanların sayının getdikcə artması səbəbilə 10 min məhkumun sərbəst buraxılmasına qərar verib. Əfqanistan həbsxanalarının rəhbəri Əhməd Raşid Totahil mətbuat açıqlamasında qərarın 55 yaşdan yuxarı uşaqları, qadınları və ağır xəstə məhbusları əhatə etdiyini bildirərək, daxili və xarici təhlükəsizlik üçün təhlükə yaradan məhbusların sərbəst buraxılmayacağını qeyd edib. Totahil həmçinin vurğulayıb ki, sərbəst buraxılma prosesi 10 gün ərzində başlayacaq. Qeyd edək ki, İraqda COVID-19'a yoluxma hadisəsinin sayı 90'ı keçib, ölənlərin sayı isə 3 nəfərdir.